Sunaqliyatında Polis İdarəsinin Lənkəran Xətt Polis şöbəsinin əməkdaşlarının Qızıl Ağac Milli Parkının əməkdaşları ilə birgə həyatı keçirdikləri tədbir zamanı Milli Parkın ərazisindəki kiçik körfəz su sahəsində qeyri-qanuni ovçuluq və balıqçılıqla məşğul olan Masallı rayon sakinini Telman Məcidov saxlanılıb. Həmin şəxsdən ov zamanı istifadə etdiyi qayıq, elektrik avadanlıqları və digər ov varətləri, həmçinin qanunsız olaraq ovladığı balıqlar aşkar olunaraq götürülüb. Faktla bağlı araşdırma aparılır. Elven Qudratov, İlqar Mustafayev, bu gün informasiya proqramı üçün